Gedirsən, cəbhə bölgələrində olursan. Elə insanlar var ki, yerində deyirlər sənət adamları. Yanında gəlib deyirlər, narazı qalırsınız. Tək yox, sən yox. Yəni ki, bir neçə sənət adamları olur ki, 5 nəfər, 10 nəfər dayanırsınız. Yersiz gəlib meyxana deyənlər var. Yəni yer Çoxdur elələri hindi. Bu dəqiqə çoxdur. Yerində olmayan və yerində də sözünü deməyənlər də. Yəni həqiqətən də meyxanaçı elə bir şeydir ki, xalq arasına çıxır. Diqqət eləməlidir. Əsas insanı öz yerinə çatdıran onun danışığı, qanacağı, qabiliyyətidir ki, onlar yerində olsa insan öz yerində olur. Şükür Allaha ki, bugün mən yerimdəyəm, öz yerimdəyəm. Allah səndən razı olsun. Çox Amma əksəriyyət 50-50 səninlə razıyam. Müdaxilə etmək olar da. Buyur, buyur, Əksəriyyət öz yerində Ağa düz deyil. deyir. Ağa gənc istedadlıdır. Bizdən 5-3 bayram yəni ağa məndən kiçikdir. Yəni Məşdağa kəndində Allah rəhmət eləsin, böyük ustadlar olub. Bəli. Yəni mən onların hamısını Ağa Hüseyn, Ağa Səlim. Ağa Baba Səlimi Hicri, görmüşük, ondan Əlbala deməsin, Əlbala Səyyar, Səyyarı, çox gözəl Məşəd şairlər. Baba, Məşədi Baba, Kərimə Allah şəfa versin. Mənim də yaşım Hacı ağa ona